Maraqlıdır. Qarabağ Universitetinə qəbul olunan ilk tələbə görək, bu kimdir? Qarabağ Universitetinə qəbul olunan ilk tələbə məlum olub. Oxu Nöqtəs xəbər verir ki, bu barədə universitetin yaydığı məlumatda bildirilib. Belə ki, təhsildə xüsusi nailiyyətləri ilə fərqləndiyi üçün qızıl döş nişanına layiq görülən Atilla Muradlı Dövlət İmtahan Mərkəzi tərəfindən müsabiqədən kənar qaydada yüksək göstəricilərlə Qarabağ Universitetinə qəbul olan ilk tələbə olacaq. Doğrudan çox maraqlıdır. Qeyd olunub ki, o qəbul imtahanlarından 519 bal nöqtə 2, yəni nəticə göstərərək Qarabağ Universitetinə elektrik və elektronika mühəndisliyi ixtisasına seçir və orada təhsil almağı nəzərdə tutur və istəyir. Və o Mingəçevir şəhər 20 saylı tam orta məktəbin məzunudur. Sizə çatdırım. Muradlı Lütfizadə adına Respublika, o Muradlı Lütfizadə adına Respublika Məntiq Olimpiadası və Respublika Fizika müsabiqəsi, Respublika Astronomiya Olimpiadası, Fizika fənni üzrə Respublika Fənn Olimpiadaları qalibi və mükafatçısıdır. Elm və Təhsil Nazirinin müvafiq əmri ilə təhsildə xüsusi nailiyyətləri ilə fərqləndiyi üçün qızıl döş nişanına layiq görülüb. Muradlı 17-27 avqust 2024-cü il tarixində Braziliyada keçiriləcək Beynəlxalq Astronomiya və Astrofizika Olimpiadasında ölkəmizi təmsil edəcək. Nə gözəl. Mən düşünürəm uğurlarla geri qayıdacaq, dönəcək.